Aziz dostlar ve değerli izleyiciler, kısa olarak bir video çekmek istedim sizlerle. Ümumiyyətlə, dil öyrənmək istəyən tələbələr üçün bir çox materiallar olur, saytlar olur. O saytlardan birini də hal-hazırda sizlere təqdim edeceğim. Deməli, bir saytı sizlere təqdim edirəm. Məsələn, bir saytda, məsələn, Free Language adlı bir saytdır. Yəni, pulsuz dil adlı bir saytdır. Məsələn, Çex dilini öyrənmək üçün burada bizə Çex dilinə aid materiallar təqdim edir. Məsələn, burada mən üzərinə vururam. Və gəlirəm aşağı. Hansı ki buradan dil öyrənmək istəyən tələbələrin gərək ingilis biliyi də olmalıdır ki, oradan müəyyən qədər materiallardan istifadə edib öyrənə bilsinlər. Yəni burada da göstərir. Məsələn, üzərinə vururam materialları yükləmək üzərinə və məni bir sayta yönləndirir. Və orada baxın kitabı verir. Və kitabı pullu verir, amma ki biz bunu pulsuz əldə edə bilərik. Məsələn, buradan siz yükləmə bölməsini vurub həmçində səs yazmalardan, yəni audio formatlarından istifadə edə bilərsiniz. Həqiqətən çox möhtəşəm bir saytdır. Və yaxşı bir sayt olmasa heç vaxt məsləhət eləmərəm. Çünki özüm istifadə edib dəyərini, yəni onun necə deyim, ağırlığını bilirəm. Əgər yaxşı bir saytsa onu bölüşürəm. Buyurun, aşağı yerləşdirəcəm.